Salam aleykum. İslamı ilk olarak benim hayat yoldaşım mənə təqdim elədi. Əlbəttə ki, sonunda şükür Allahadır. Amma mən yoldaşımın vasitəsilə İslamı tanımışam. Açığı, mən İslamı yavaş-yavaş, addım-addım öyrənmişəm. Tez öyrənməmişəm. Mən İslam haqqında heç nə bilmirdim. Yoldaşım mənə İslamda bəzi şeyləri öyrətdi. Sonralar İslam tədris olunan yerlərə, təşkilatlara getməyə başladım. Mən xristiyan idim. İslam və xristiyanlıq arasında çox oxşarlıqlar, ümumi cəhətlər görürdüm. Amma fərq ondan ibarətdir ki, xristiyanlıq inkişaf eləmir. Əksinə, İslamdasa hörmət var, inkişaf var. İslamda təmiz bir mədəniyyət var. Həmişə əsas Allaha şükür eləyirəm ki, mənə səbr verib. Çünki bir dindən başqa birinə keçmək istənilən adam üçün asan deyil. İnanın mənə, xüsusən də ailəm bunu asanlıqla qəbul eləməyəndə. Mən onlar bizə gələndə və ya mən onlara gedəndə əmi uşaqlarım tərəfindən çox sərtliyin şahidi olmuşam. Amma bütün bunları qəbul eləməlisən. Sən onların əksinə gedə bilmirsən. İslamda qida ilə bağlı, yaxud təharətlə bağlı müəyyən prinsiplər var ki, biz gərək onlara əməl eləyək. Əgər mən ailəmin evinə gedirəmsə və bəzi şeylər haqqında mızmızı və ya mübahisəçi oluramsa, onlar düşünəcəklər ki, mən üzdüyəm və mənim dinimi mənfi şəkildə mühakimə eləməyə başlayacaqlar. Düzdürmü? Buna görə də mən onlara izah eləməliyəm ki, İslamda işlər niyə bu cür edilir? Bu işlər bu cür olmalıdır. Buna görə də biz yola verməliyik və səbirli olmalıyıq. Hər kəs düz yol tutmalıdır, doğru yolda olmalıdır. Bu məsələlərə alver kimi yanaşa bilər? Xeyr, insan bu cür düşünməməlidir. Bir iş görəndə bu dünyanın gəlirlərini yox, gərək ahirəti fikirləşək. Çünki həyat müvəqqətidir. Hər şeyə rəğmən o keçib gedir. Amma gərək insan bunu düşünsün, ahirəti düşünsün. Həyat İslamla çox fərqlənir. O, insanı həyata tamamilə fərqli baxmağa məcbur eləyir. İnsan həyata daha çox dəyər verir, xüsusilə gündəlik işlərdə. Bəlkə də bəzi şeylər mən İslamı qəbul eləməzdən əvvəl baş versəydi, onların öhdəsindən gələ bilməzdim. Amma İslam bizə səbr öyrətdi. O, bizə imanı öyrətdi. Hansı ki, insana Allah sevgisi verir. Çox çətinliklərlə üzləşmişəm. Çünki valideynlərim Paraguayda yaşayırdılar. Onlara baş çəkməyə getmişdim. Doğrudan da özümü gəlmə kimi hiss eləyirdim. Sənə elə baxırlar ki, özünü rahat hiss eləmirsən. Əlbəttə, eyni zamanda bu həm də yaxşıdır. Çünki bu sənə həqiqi İslamı göstərmək şansı verir. Onların bizə terrorist kimi baxdıqlarından fərqli bir şəkildə göstərmək. Bu, dəhşətli dərəcədə yanlış düşüncədir. Mən həccə, İrana, İraqa ziyarətlərə getmişəm. Amma həqiqətən mənə o hissləri təsvir eləmək çox çətindir. Sözlə onu düzgün ifadə eləmək olmur. Kəbəni görmək həqiqətən adama böyük hisslər yaşadır. Bu, sadəcə gözəldir. Xüsusən də biz xaricilərə, başqa dindən gələnlərə. Çünki həmin vaxt biz hiss eləyirik ki, bizi bura Allah yönəldir. Bu sadəcə olaraq valehedicidir. Mən İmam Əli əleyhissalam və İmam Sadiq əleyhissalam haqqında eşitməyi çox xoşlayırdım. Onların müdrikliyi haqqında daha çox öyrənməyi sevirdim. Açığı, onların dediyi hər sözü xoşlayıram. Onların dediyi hər şey insanları doğru yolda necə yaşamaq haqqda təlimatlandırır. Mən Braziliyada yaşayırdım və din haqqında Hüseyniyyədə öyrəndim. Bilirsinizmi, xarici ölkələrdə insanların İslama mənfi baxmaları normaldır. Çünki media İslamı onlara onun həqiqi məzmunundan fərqli olaraq terrorizm kimi təqdim eləyir. Amma biz bilirik ki, İslam belə deyil. İslam bağışlama dinidir. İnsanları düzgün yaşamağa və başqalarıyla düzgün rəftar eləməyə yönəldir. Mən çadıra geyinirdim. Onda insanlara tab gətirmək çox çətin idi. Narahat idim. Çünki hiss eləyirdim ki, adamlar məndən qaçır. Onlar hamısı məndən qorxurdular. İctimai yerlərə gedəndə heç kəs mənim yanımda əyləşməzdi.
Avtobusa minəndə adamlar təşvişə düşürdülər. Bir dəfə əlimdə nəsə var idi. Bu nə idisə vacib olmayan bir şey idi. İçəri girəndə həyəcan siqnalı çalmağa başladı. Fikirləşdilər ki, mənim çantamda partlayıcı maddə var. Qapıları bağladılar və başladılar mənim əşyalarımı axtarmağa ki, görsünlər partlayıcı bir şey varmı. Təəssüf ki, o zaman belə şeylər olurdu. Adamlara belə vəziyyətlərdə bizim davranışlarımızı və İslamın mediada təqdim edildiyi kimi olmadığını göstərmək lazımdır. İslam onların bildiyindən tamam fərqlidir. Düzünü desək, əvvəllər indikinə nisbətən daha çətin idi. Çünki bildiyiniz kimi, həqiqətən bugün həm Paraqvayda, həm Braziliyada, həm də bütün dünyada müsəlmanlar çoxdur. Səmimi deyim ki, bizim bir müsəlman kimi özümüzü necə aparmağımızdan çox şey asılıdır. Mediada təqdim edilməyə çalışıldığı kimi yox. Həqiqi İslamı göstərmək bizim üzərimizə düşür.